Ali Məhkəmənin Cinayət Kollegiyasının hakimi İlqar Quluzovun sərhəddində problemlər yaranıb. Qafqaz İnfo'nun əldə etdiyi məlumata görə İlqar Quluzovun icraatında olan bütün işlər xəstəliyi ilə əlaqədar başqa hakimlər arasında bölüşdürülüb. Həkim tövsiyəsi ilə müvəqqəti olaraq vəzifəsindən icrasını dayandırıb, hazırda müalicə olunur. Qeyd edək ki, 57 yaşlı İlqar Quluzov 17 ildir ən üst instansiyada hakim kimi fəaliyyət göstərir. O, bugünə qədər bir çox səsküylü məhkəmə işləri ilə bağlı yekun qərarlar qəbul edib. Son olaraq Gəncənin sabiq icra başçısı Elmar Vəliyevə qarşı sui-qəsdə görə məhkum edilmiş Yunus Səfərov və digərlərinin Kürdəmir sabiq icra başçısı Ceyhun Səfərovun da işi onun icraatına verilmişdi. Qılıcov eyni zamanda tərtər işi ilə bağlı, sonradan bəraət alan hərbiçilərlə bağlı ittiham edici hökmü də qüvvədə saxlayan hakimdir. İlqar Qılıcov 2001-2005-ci illərdə Milli Məclisin deputatı olub, onun qardaşı Kamal Qılıcov Baş Prokurorluğun Xidməti Araşdırmalar İdarəsinin rəisidir. Azərbaycan Prezidentinin 2023-cü ilin 11 fevral tarixli sərəncamı ilə İlqar Qılıcov Tərəqqi medalı ilə təltif edilib.